Salam, hörmətli müəllimlər. Sizə ehtimal qrupu haqqında məlumat vermək istəyirəm. Bu günləri artıq biz ehtimal nəzəriyyəsi qrupumuzda dərsə başlayırıq. Qeyd edim ki, ehtimal nəzəriyyəsində əziyyət çəkən bütün müəllimlər üçün elə bu qrup. Və biz burada bir dərs, iki dərs deyil, hardasa 8 və yaxud da 10 dərs keçəcəyik tam mənimsəyənə qədər. Plus da ki, ehtimala aid bütün sınaqlarınız da olacaq. Bernoulli sınağı da işləyəcəyik və onun içində binom da işləyəcəyik. Buyurub siz də qoşula bilərsiniz. Bu günləri artıq biz dərsə başlamış oluruq. Əlaqə nömrəmiz 051 641 88 34-dür.